Amir Şərifovun rəhbərliyi elədiyi Maliyyə Naziri bir bəyanat yayıb ki, siyahılar dəqiqləşdirilir, yeni təmas xətti yaranır. Mən sual vermək istəyirəm. Bax, cənab Samir Şərifova. Cənab Samir Şərifov. İlham Əliyev deyir ki, təmas xətti yoxdur. Bəli. Sən də rəsmi bəyanatında yazsan ki, təmas xətti var. Düzdür ya yox? Bəli. Mən kimə inanım? Sən niyyətin nədir? Düzdür. Sən niyə bu əsgərin pulunu kəsirsən? Niyə, nə haqla kəsirsən bunların pulunu? Sən niyyət nədir Əvəz bəy? Ordunu dağıtmaq, xəbərdar və bütün zabitlər, əskərlər, gizirlər hamısı təxris olmaq haqqında fikirləşir. Hamısı deyir ki, bir ay, gələn ayda belə olsa biz çıxacaq. Adam təxris olmaq istəyir zaten, çoxlu yazırlar bizə. O neçə illik stajı olan bir gizir zəng edib deyir ki, bəy, mən orduda gizirəm və sürücü işləyirəm də təhlükəli yerlərə, bu müharibədə də işləyir filan edir. Deyir, mən alırdım 900 manat nə qədərsə. İndi bu iki qatı ləğv eləyiblər, 417 manat mən maaş veriblər, qoymuşuq evdə stonusunda, yoldaşım mənim üzümə baxan mən yoldaşımı. Kim bunu neyin yəyir, haraya qoyar, haramıza çatacaq. Deyir, mən 166 xidmətdən də gedib fəaliyyət deyəcəm. Bax, sən bu kimdir ki Azərbaycan zabitini, Azərbaycan gizirini aparıb fəaliyyət etmək istəyir? Niyə? Bax, niyyət nədir? Düzdür Əvəz bəy. Niyyət Elman Rüstəmovun 450 milyona bina tikməsi. Bina tikməsi və yaxud da bizim bu Qorxmaz müəllimin 120 milyon dollara Azərsuya bina tikməsidir. Mən sual verirəm. Samir Şərifov, burada başqa bir nüans da var. Ona da mən baxdım belə. Dedim qardaş, bunlar ya başlarını itiriblər, ya biz başımızı itirmişik, ya biz bu dövlətdə yaşamışıq. Bura prezidentin oxumurlar ha, o da var. O təmas xəttini bu oxusaydı bu Samir Şərifov. Bunun beynində qalar. Nədə deyil axı. Özdə bax, mən deyəcəm hələ o biabırçı bir Maliyyə Naziri biabırçı bir sənəd yayıb, güya iki cavab verir. Deyir ki, hərbi qulluqçuların belə deyək, təminatı haqqında qanunvericilikdə təhlükəli ərazilərdə və yaxud da palçıqda, qarda, suda işləməkləri nəzərdə tutulmayıb. Ancaq və ancaq dəniz səviyyəsindən 1000 metr yüksəklikdə olarsa, nə bilim, 10%, 2000 metr yüksəklikdə olarsa, 20%, 3000 metr yüksəklikdə xidmət edərsə, 30% nəzərdə tutulur. Yəni o təhlükəli yerdə qulluq eləyir, palçığın içində, qarın içində, belə bir şey nəzərdə tutulmayıb. Nəzərdə tutulmayıb, yaz nəzərdə tutulsun, düzdür? Bəli. Bu da 120 dənə heç nəyə yaramayan millət vəkili var. İndi 5-ini çıxıram. 5-i azdan çoxdan nəsə eləməyə çalışır. 10-lu çıxar, 15 deyək. 110-lu, 110 dənə bir qəpiyə yaramayan millət vəkili var. Yaz Samir Şərifov, yaz ki, qardaş, Laçında, Kəlbəcərdə, qarın altında, palçığın üstündə xidmət eləyən adamın məvacibi artım olmalıdır. Qanunda dəyişiklik elə. O da canı çıxsın eləsin. Düzü sən də apar onu pul ver. Deyir ki, qarın altında yatmaqla Bakıda burada istib bu buxarlana buxarlana, tərliyə tərliyə kabinetdə xidmət eləmək eyni şeydir. Eyni şey üçün sən də gedin. Təqdim eləmə Maliyyə Nazirliyinə, geçin Kəlbəcərin dağında ofis tiksin özünə. Orada qulluq eləsin. Eləyə bilər Əvəz bəy? Eləyə bilərmi? Bax, mənim bir dostumun, dostumuz da bir partiya üzvümüzdə, qardaşı bir il sonra bugün getdi ailəsini görməyə. Hələ böyük bir hərbiçisi, yəni kapitan rütbəsindədir. Bunun mayoru var, polkovniki var, polkovnik leytinantı var, düzdür. Bir il sonra gedib balasının üzünü görməyə. Heç bu Samir Şərifov, heç bizim medianın niyə diqqətində deyil, siyasətin niyə diqqətində deyil? Yəni, bu adam ağlımıza da durub bizə yol göstərir. Bax, siyasi partiyalara bu deyir ki, bəziləri də ordu və ordunun təminatı üzərindən populistik və emosional çıxış etmələrini də pisdir. Ya sən kimsə pisdirsən mən? Sən kimsə, sən kim ixtiyar verir? Mən səndən fikrimi soruşuram, deyir, sən mənə necə yanaşırsan? Qədər, sənin işin siyasət deyil, Samir Şərifov. Ged otur, qoy, kalkulyatorun qabağına haqq hesabı hesabla. Sən kimsən partiyalar bəyanat verir, deyir, mən pisdirəm. Sən nəyə pisdiyə bilərsin? Sən necə yana pisdiyə bilərsin? Mən tənqid eləmiyim. Onda üzr istəyirəm ki, onda belə çıxır ki, prezident aparatı bunlardan az bilir də. Prezident aparatı deyil, partiyaların gücləndirilməsi, çox partiyalı sistemin gücləndirilməsi düzdür. Partiyaların cəmiyyətdə və siyasi arayan dövlət idarəçiliyində rolunun artırılması. Bunlar deyir ki, populistik və emosional çıxışlarını pisləyir. Mən də sənin oğurluğunu pisləyirəm. Mən də sənin əsgər pulunu yeməyi pisləyirəm. Mən də sənin camadın balasının çörəyini göz tikməyi pisləyirəm. Nətər olur? Gəl pisliyə görə kim pisləyəcək? Bu qanirin olacaq. Mən əskərin pulunu yarıba yarı azaldım. Sonra siz də heç nə danışma. Emosional danışma.
Kardeş neyin kemasyan alayı? O 500 minlik gezdiğiniz Mercedes'lerin bir yüzüne tızık düşende ürəyiniz partlayır. Bu zaman canlı boyu ne? Dağlarda, o dərələrde, palçığın içinde. Mənim əsgərim, Əvəz bəy, mənim əsgərim, mənim zabitim, mən deyəndə xalq olaraq təbii ki, millətimiz, yani, hamımızın. Bizim əsgərimiz əlində silah, qarın içində, dizə qədər qalın qarın içində, qar başından yağa yağa. Niyə prezidentə müraciət eləməlidir ki, cənab prezident bizim maaşımızı azaltmayın? Baxın, bu dövlətə xəyanət deyil, nədir? Əslində. O videonu ermənilər bütün dünyaya yaysa, sənin qələbənin 5 qəpiyini dəyəri qalır. Sizlər düzülüb orada əllərində telefon zabitləri axtarırlar. İstənilən hərbiz sənin qabağında. Bu sənin əskərin zabitin borc içində batırır, sələmçilərin ağzına vermirsən. Neysən, bu, baxın, Rusun, erməninin, fransızın qabağında əcdaha kimi duran əskərimiz bir sələmçinin qabağında dura bilmir, sənə görə. Kardeş bu vətəndə ən çox maaş almalı olan bir nömrəli adamlar əskərlərdir. O da əskərlərdir. Müəllimlərdir, həkimlərdir. Ən pis yaşayanlar da bunlar. Belə şey olar. İndi əvəz. Dostlar yazırlar ki, qəniməti hərbi polis, Daxili İşlər Nazirliyi və Müdafiə Nazirliyinin vəzifəli şəxsləri bölüşdürürlər. Kardeş bölüşdürsün da ha. Bunlar da bölüşdürsün. Amma abi əskərə cinayət işi əskərinin 1 kilo bal götürmüşsən hadruddan çıxanda 1 kilo bankada bal tutur hərbi polis. Ona belə eləmi? Ona belə. Cinayət işi sən niyə bal götürmüsən? O hərbi polisdir mi? Bilmirəm nədir. O yolçasan da hərbi polisdir. Hərbi polisdir mi? Elə Xanlar Vəliyev də yenə gedir Xanlar Vəliyevə çıxır. Deməli oradan bal götürürlər. Baxın bu gün nə qədər önəmlidir. Hə, ona görə də əskərin qənimət payı. Peyğəmbər savaşa gedirdi. Peyğəmbər savaşdan çıxanda hamının qəniməti paylanırdı, sonda özü götürür. Özü götürür. Dünən baxıram, hə, onları vermək lazımdır, balaca-balaca kəsmişəm. Osman gedir, böyük qənimət əldə edir, gətirir hamının, obada hər kəsin, evin, əskərin, şey demiş, vətəndaşın payını, payını verir, gecə isə çıxır.